Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Azerbaycan'da 2024-cü ilde ünvanlı sosyal yardımın məbləği 270 manat olacaq. Mansit az istinadən xəbər verir ki, bu hesablama palatasının 2024-cü ilin dövlət büdcəsi haqqında ə-qanun layihəsinə rəyində əksini tapıb. Sənədə əsasən bu 2023-cü illə müqayisədə 24 manat və yaxud 9,8 çoxdur. Ünvanlı sosial yardıma paralel olaraq ehtiyac meyarı da eyni məbləğdə artırılaraq 270 manata çatdırılır.